Deməli, biraz bundan qabaq sosial şəbəkədə mənim videom yayılıbdı. Nicat Amal deyə tanınan müğənni tərəfindən yayılıbdı video paylaşdılar. Ağzı göyçəklər də kommentariyaları yazıb doldururlar söhbətin ardını arasını bilmədən. Mən özüm deməli uzun müddət dövlətə xidmət eləmişəm. Qadına necə hörmət olunmalıdır, kişiyə necə hörmət olunmalıdır, onu da yaxşı bilirəm. O kadın, o hanım signalladı, pəncərəni saldım. Ay o bilmir, artıq əsik danışan ağzı göyçəklər. Pəncərəni saldım ki, hanım, nə olub, nə signallayırsan? Nalayiq ifadələr işlətdi. Hansı ki, o ifadələri mən dilimə gətirib danışmaq demək istəmirəm. Nalayiq ifadələr işlətdi. Bir də yaxınlaşdım. Baxdım ki, maşınımı videoya çəkir. Bildim ki, götürüb paylaşasıdır. Qabağını kəsib yanına gəlirəm, pəncərəsini döyürəm ki, aç görüm nə olub da. Niyə çəkirsən maşını videoya? Bir də videoya çəkməyə davam elədi. Bax, görürsünüz, digər maşın məni çağırır ki, nə olub, nə problemdir? Digər maşına deyirəm ki, xanım sürücüdür, təhqir eləyir. Təhqir eləməyinə bir söz demirəm. Çıxsın, getsin. Hə, deyirəm, qadındır, qoy getsin, problem yoxdur. Amma ki, maşınımı videoya çəkir. Niyə çəkir? Bir də geriyə dönüb demək istəyirdim. Ay, xanım, niyə çəkirsiniz? Maşını sürüb qaçmaq istədi. Əlim attım güzgüyə, əsəbla attım. Belə, yəni, tutmaq məqsədi yox. Əsəbla belə bərk attım. Güzgüsü sındı. İndi heç kim demir, ha, nəyə görə bu maşından düşdü, bura gəldi, pəncərəsini döydü, görəsən nə deyirdi. Hamı deyir ki, kişi olardı, gücü tufan kəsə çatardı, kişi olardı, gücü feşman kəsə çatardı. Ha, kişi söhbətin içini bilməmiş, danışmağa bir dənə sizə Quran anlı olsun.